Azərbaycanın xalq şairi Məmməd Rahimin anadan olmasının 110 illiyinə həsr olunmuş Ürəyimi məşəl kimi qaldırıram göylərə adlı yubiley gecəsi keçirilib. Könüllü Kitabxana İctimai Birliyi və Bakı Mühəndislik Universitetinin təşkil etdiyi tədbirdə şairin yaradıcılığından söz açılıb. Yubiley gecəsində çıxış edən əməkdar jurnalist, pedagogika üzrə fəlsəfə doktoru Qafqaz Qafar Əsgərzadə bildirib ki, Məmməd Rahim poeziya ilə yanaşı bədii tərcümənin də mahir ustad olub. Uşaq ədəbiyyatının inkişafında misilsiz xidmətləri olan şair eyni zamanda qələmini satira və yumor sayəsində də məharətlə sınayıb. Tədbir daha sonra sənət ustalarının çıxışları ilə davam edib.